Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı da sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Qarabağın imarəti Ağdamla danışacağıq. Qonağımsa millət vəkili Qüdrət Həsənquliyevdir. Qüdrət müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Qüdrət müəllim, 27 ildən sonra Ağdam işğaldan azad olundu. İlk olaraq istərdim təəssüratlarınızı bununla başlayaq. Daha sonra suallarımızı təqdim edəcəm. Azərbaycan ordusu, Azərbaycan xalqı erməni faşizm üzərində möhtəşəm bir qələbə çalıb və bunun nəticəsi olaraq biz Ağdamı azad elədik. Hansı ki o Ağdamı müdafiə eləmək üçün Ağdamın öz sakinləri 6000-ə qədər qurban veriblər. Böyük bir qəhrəmanlıq nümayiş etdiriblər, amma o zaman bizim gücümüz çatmadı. Həm ölkə daxilində baş verən proseslərə görə, mütəşəkkil ordumuz olmadığına görə, Ermənistana güclü xarici dəstək olduğuna görə biz nəinki Dağlıq Qarabağı, həm də Dağlıq Qarabağ ətrafındakı rayonları itirdik. Amma indi dövr dəyişib, Azərbaycanın güclü iqtisadiyyatı var, güclü ordusu var, Azərbaycanda güclü milli birlik mövcuddur. Azərbaycanda 93-cü ildən fərqli olaraq, indi beynəlxalq siyasi konyunktura Azərbaycanın xeyrinədir. Biz gördük ki, hərbi əməliyyatlar başlayanda da Fransa istisna olmaq şərti ilə başqa dövlətlərdən elə bir ciddi biz təpki görmədik. Ona görə ki, artıq Dünya Birliyi bilirdi və başa düşürdü ki, 30 ildir bu danışıqlar davam edir, 30 ildir torpaqlarımız işğal altındadır, 1 milyona qədər insanımız çox məşəqqətli bir həyat yaşayıblar və yaşamaqda davam edirlər. Yəni, bu xalqın, dövlətin hüququdur, BMT nizamnaməsi ilə ona verilmiş hüquqdur ki, o öz torpaqlarını hərbi yolundan, işğaldan azad edəsin. Ona görə də bizim düzdü qoşunlar birbaşa Ağdam uğrunda döyüşlər aparıb Ağdamı azad eləməsələr də biz Dağlıq Qarabağda erməni ordusu üzərində möhtəşəm bir qələbə çaldıq. Darmadağın elədik həmin ordunu və onun nəticəsi olaraq Ermənistanın baş naziri Paşinyan kapitulyasiya aktına imza atdı və dünən artıq Ağdam erməni işğalçılarından təmizləndi. Yəni bunun özü də bir daha bir əlamətlər haldır ki, biz əlavə bir nəfər də olsun igidimizi, qəhrəman oğlumuzu itirmədən, yəni Ağdamı azad eləyə bildik. Qüdrət müəllim, 44 gün tarixə düşəcək zəfər. Yəqin ki, əsrlər boyu bu döyüşün miqyasından, bu döyüşün intensivliyindən, ildırım sürətliyindən və peşəkarlığından danışılacaq, dərsliklərə çalınacaq bununla bağlı və az öncə bir maraqlı məqama toxundunuz. Birinci Qarabağ müharibəsində Ağdam işğal olunan zaman 6000-ə qədər şəhidimiz var idi. Bugün isə Ağdamı müzəffər ordumuzun döyüşlərdə göstərdiyi şücaət nəticəsində düşmən kapitulyasiya ilə əlaqədar olaraq artıq Azərbaycan ordusuna təhvil verdi və Azərbaycan ordusu Ağdama yerləşdi. Amma burada maraqlı məqamlar da var. Mən istərdim, ümumi filanda da bizim rejissorlarımız göstərsinlər. Ağdamda görüntüyə bir diqqətlə baxaq. Bura tamamən dağıdılıb və ümumilikdə maddi, mədəni, tarixi abidələrimiz, məktəblərimiz, eyni zamanda dövlət obyektlərimiz yerlə yeksan olub, viran olub. Yəni, düşmən Ağdamı konkret olaraq, belə deyək, yer üzündən silib. Bilirsiniz, biri var şəhər döyüşləri gedə, vaxtı ilə Rusiya Federasiyası Çeçenistan üzərində öz süveren nüklarını bərpə eləmək üçün Groznaya hücum edirdi və şəhəri tutmaq istəyirdi və şəhər müqavimət göstərirdi. Ona görə də o şəhər ağır bombardımançı təyyarələrlə bombalanırdı, artilleriya ateşinə tutulurdu. O şəhərdə daş-daş üstündə qalmamışdı. Yəni, Grozna şəhərini vaxtı ilə silib, yer üzündən az qala silmişdilər. Şəhərin ancaq dağıntıları qalırdı. İndi biz necə ki, Ağdamı görürük. Amma məsələ burasındadır ki, Ağdam şəhərinin içərisində bizim elə döyüşlər olmamışdı. Yəni, bunlar sadəcə olaraq Azərbaycan ordusu geri çəkiləndən sonra şəhər tam bunların əlinə keçmişdi. Bunlar o şəhəri sanki şəhərdə döyüş gedib. Bax, o formada dağıdıblar. Bu, Alman faşizmindən pis faşizmidir. Yəni, bunların o murdarlığı ondan ibarətdir ki, baxmayaraq ki, dünya böyük bir faciələr yaşatmış Alman faşizmi 2-ci dünya müharibəsi zamanı. Onlar, məsələn, işğal elədikləri şəhərləri dağıtmadılar, etnik təmizləmə siyasəti aparmırdılar, insanları oradan qovmurdular, düzdü qətillər törədirdilər, xüsusilə yəhudilərə qarşı dinc insanları qaz kameralarında boğurdular, öldürürdülər, işgəncələrə verirdilər. Amma vəhşiliyin miqyası, səmmi deyirəm ki, yəni bu erməni vəhşiliyi ilə ölçülməz. Yəni bu ermənilər unikal bir millətdirlər, əgər ona bir millət demək olarsa, insan demək olarsa. Yəni bunların
biz o mağlubiyyətdən sonra Yerevanda keçirilən mitinqlərdə televiziyada izlədik və mən dəhşətə gəlmişdim ki, bunlar bizim şəhərləri dağıdıblar, bunlar Xocalı soyqırımı törədiblər, bunlar az yaşlı uşaqlara təcavüz ediblər, bunlar alçaldıblar, təhqir ediblər qadınlarımızı, ayaq yalın qovublar. İndi Kəlbəcərdən o qovulan insanların köhnə video lentləri var. Bəli. Adam ona baxanda ürəyi bir daha parça-parça olur. Ermənistandan qovulan insanlar necə qovulub, qadınlar necə qovulub, necə onlar işkəncələrə məruz qalıblar. Adam bunları görəndə sadəcə olaraq, yəni fikirləşirsən ki, bu millətə nifrətin həddi-hüdudu olmamalıdır. Amma mən səmimi deyirəm ki, bizim millətdə ermənilərə olan o nifrəti görmürəm ki, onların bizə olan nifrətini görür. Yəni bunlar körpə yaşlarından elə formada tərbiyə alıblar ki, bir vəhşi kimi Azərbaycanlara münasibətdə bir yırtıcı kimi tərbiyə olunublar. Və inan imkanları olsa Azərbaycanlı harada küçədə bacada görsələr, yəni məsuliyyətdən qorxmasalar, o vampirlər kimi onun boğazından yapışıb bizim millətin qanını sorarlar. Yəni belə bir bunlar məxluqlar bizə münasibətdə, ümumiyyətlə türklərə münasibətdə, elə müsəlmanların özünə münasibətdə çox murdardılar. Düzdür, İrandan siyasi məqsədlər üçün bəzi müsəlman dövlətləri ilə əməkdaşlıq edirlər, amma onlarda patoloji bir nifrət var. Bax, indi o vəziyyətə salıblar. Əslində, bugün Ermənistanı müdafiə edən ölkələr bu lentləri görüb xəcalət hissi keçirməlidirlər. Əgər onlar özlərini sivil millət hesab edirlərsə, utanmalıdırlar, qaçıb gizlənməlidirlər ki, necə çıxıb bu günləri beynəlxalq birlik qarşısına çıxıb, beynəlxalq istimaiyyət qarşısına çıxıb erməniyi müdafiə eləməyirlər. Bax, o cür şəhərləri dağıtmış, o Xocalı soyqırımı törətmiş, Azərbaycanlılara qarşı o cür işgəncələr törətmiş insanları, dövləti necə müdafiə eləməyirlər? Amma biz görürük ki, utanmadan, həya eləmədən onları müdafiə eləyirlər. Bu da çox təəssüf ki, dünyadakı o islamofobiyadan, türkofobiyadan dediyim kimi qaynaqlanır. Qudret müəllim, burada maraqlı məqamlara toxundunuz və xüsusən Ermənistanın belə deyək, daxili iç üzlərini ortaya qoymuş olursunuz. Kadrlardan isə bir başqa məqama mən toxunmaq istərdim və xüsusən də Ağdamda yalnız bir məscidin, o da ki, tam bərbat bir vəziyyətdə olmasın biz şahid oluruq. Qalan kadrlarda Ağdam tamamən viran olub və məscid də sadəcə onlar üçün tövlər olma oynayıb. Ermənilərin dini dəyərlərə önəm verməsi də bundan irəli gələ bilərmi? Ki, hansı formada dini dəyərlərə bunlar necə qiymət verirlər, necə örnək olurlar? Bilirsiniz, bu ermənilər, yenə də deyirəm, bu bir vəhşi millətdir və bunlar həm də bilirlər ki, Avropada da elə baxmayaraq ki, ali dəyərlərdən danışılır, dini tolerantlıqdan danışılır, vicdan azadlığından danışılır, insan hüquqlarından geniş söhbət edilir. Amma bunlar bir çox hallarda digər dövlətlərə təzyiq məqsədi ilə edilir. Öz siyasətlərini dünyaya o ad altında yaymaq məqsədi ilə həyata keçirilir. Ayrı-ayrı ölkələrə nüfuz eləmək, onların siyasətinə təsir etmək məqsədi ilə bu işlər görülür. Mahiyyət etibarilə yenə də söyləyirəm ki, bax, məscidləri görürsünüz nə vəzifə qoyublar. İndi bu günləri Azərbaycan öz torpaqlarını azad eləyib, beynəlxalq hüququla buna verilmiş səlahiyyətdir. Qeyd elədim ki, BMT nizamnaməsində bu nəzərdə tutulub. Amma görəndə ki, başqa bəhanə tapamırlar, deyirlər ki, siz tarixi mədəni abidələri Azərbaycandan qorumaq lazımdır, burada UNESCO iştirak eləməlidir, beynəlxalq birlik bu məsələyə qatışmalıdır və s. və ilə ruslar gətirib hərbi əsgərlərini qoyublar o kilsələrin böyrünə ki, monastırların böyrünə ki, Azərbaycanlılar gələndə onları dağıdacaq. Axı, bu adamlardan bir soruşan yoxdur ki, o monastır indiki dövrə qədər, yəni söhbət 27 ildir tutaq ki, bu ermənilərin nəzarətindədir. O dövrə qədər əsrlərlə o monastırlar tikildiyi dövrdən, yəni onlar Alban kilsələridirlər, əsasən o din Alban kilsələridir. Bunlar Azərbaycanlıların yaşadığı ərazilərdir. Azərbaycanlılar biz bilirik ki, İslama qədər orada Albaniya olub və orada da yaşayanlar xristiyan olublar. Yəni bu onların kilsələridir, bu Qriqoryan kilsəsi deyil, pravoslav kilsəsi deyil həmin kilsələr. Bəs bunu bizim xalqımız qoruyub, gətirib bu günə çıxadıb da. Cəmi 27 ildir bu üzr istəyirəm, ermənilərin işğalı altındadır. Siz onda niyə biz indiyə qədər dağıtmamışıq? Amma indi öz torpağımız azad olunandan sonra öz tarixi abidələrimizi, o bizim tarixi abidədir. Biz dağıdacaq, onu bizdən qorumaq istəyirlər. Götürüb Rus ziyalıları müraciət ediblər bu günləri UNESCO-ya. Orada bir müsəlman icmasının sədri mavini də müraciət edib ki, bəs yaxşı, müsəlman abidələri ilə bağlı niyə müraciət eləməmişsiniz? Bu
işğal olunmuş Dəli. Rayonlarda, şəhərlərdə, kəndlərdəki 67-70-ə yaxın məscid dağıdılıb. Onların bir çoxu tövlə kimi istifadə olunub. Orada donuz saxlayıblar, malqara saxlayıblar, dağıdıblar onları. Bəs o abidələrin taliyyə haqqında niyə bir kəlmə demirsiniz? Bilirsiniz, biz 200-lü bir dünyada yaşayırıq, 2-li standartların olduğu bir dünyada yaşayırıq. Bir çox siyasətçilərin şəxsiyyəti ikiləşib, dövlətlərin siyasəti ikiləşib, 2-li standartlar mövcuddur. Ona görə də bax, biz gəlib bu vəziyyətə çıxmışıq. Bu vəziyyətdə hüquqdan çox dünəndə prezident çıxışında söylədi, yəni o Ağdamın işğaldan azad olunması ilə bağlı dedi ki, dünya artıq güc tanıyır. Dedi, bu demək deyil, biz də yalnız gücdən istifadə edəcəyik. Biz hər zaman beynəlxalq hüquqa hörmət eləmişik, hörmətlə yanaşmışıq, davam edəcəyik. Amma bizim gücümüz olmalıdır və biz torpaqlarımızı da beynəlxalq hüquqa azad eləmədi. Beynəlxalq hüquqa əsaslanaraq o BMT Təhlükəsizlik Şurasının üzvləri ədalətli qərar qəbul edib onun icrasını təmin etmədilər. Azərbaycan öz gücünə, öz ordusunun gücünə bizim torpaqlarımızı həmin işğaldan azad elədi. İndi bax belə bir ədalətsiz bir vəziyyətlə 30 il üzləşmişdik, torpaqlarımız işğal altında qalmışdı. İndi torpaqlarımızı işğaldan azad eləmişik. Fikirləşirlər ki, Azərbaycana hansı formada təzyiq eləsinlər, Azərbaycana hansı formada təsir eləsinlər. Bax, reallıq bundan ibarət. Qudret mənim, yəqin ki, artıq biz qarşıda duran bir neçə illər ərzində artıq Ağdamı bu formada deyil, daha gözəl bir formada görəcəyik. Təbii ki, dövlət tərəfindən Ağdama infrastruktur necə lazımdır, o səviyyədə bərqərar olması üçün işlər həyata keçiriləcəkdir. Amma bir maraqlı məqam da var. Azərbaycanın bu 44 günlük vətən müharibəsində əldə etdiyi uğur, müzəffər ordumuzun qalibiyyəti, Ali Başkomandanımızın apardığı xarici siyasət bəzi qərb ölkələrində, konkret deyim, elə Fransada belə deyək, həzm olunmur. Səbəb nədir buna? Əvvəla ona görə ki, Fransada güclü erməni diasporası var və onlar çox zəngindilər. Fransa inteligensiyasının, Fransanın mətbuatının, Fransa siyasətçilərinin böyük bir qismi həmin o erməni diasporasının cibindədir. Orada korrupsiyalaşmış bir cəmiyyət mövcuddur və erməni diasporası onları istədiyi kimi yönəldir, idarə edir. İkincisi, Fransada çox güclü islamofobiya və Türkiyə nifrət mövcuddur. Biz vaxtilə də zaman-zaman Parisdə görürük ki, o müsəlmanlara olan münasibətdə sərgilənən davranışı görürük. Fransa rəhbərliyinin yürütdüyü siyasəti görürük. İkincisi, Fransa biz bilirik ki, bu günləri həm Libiyada, həm Aralıq dənizində Türkiyənin maraqları ciddi şəkildə belə deyək, toqquşur. Rusiyanın artan nüfuzu onları həddindən artıq qıcıqlandırır ki, necə bir müsəlman dövləti bugün gəlib bizimlə eyni hüquqlu masa arxasında özünə yer istəyir, regional məsələlərin müzakirəsində tələb edir ki, onu da fikir öyrənsin, Türkiyənin də maraqları nəzərə alınsın. Yəni, bu həddindən artıq onları qıcıqlandırır, Fransanı qıcıqlandırır və biz də həm müsəlmanıq, həm Türk Respublikasıyıq. O baxımdan da bax, bizə belə bir agresiv münasibət mövcuddur. Bax, mən nəyə qeyd eləmək istəyirəm? Mən istəyərdim ki, bizim Xarici İşlər Naziri Paçindən kapitulyasiya aktına imza atandan sonra ilk bir açıqlaması oldu ki, niyə bunlar müharibəni uduzdular? O deyir ki, bizim Dağlıq Qarabağla bağlı siyasətimizin mahiyyəti zaman-zaman ondan ibarət olub ki, əbədi danışıqlar və bir qarış da olsun torpağın güzəştə gedilməməsi. Buna görə onlar Madrid prinsiplərini yerinə yetirmirdilər. Əslində, Madrid prinsipləri onların marağına uyğun idi. Ona görə ki, sonda həmin Madrid prinsiplərinə görə Dağlıq Qarabağın son statusunu orada keçiriləcək referendum müəyyən eləməli idi. Ona görə Madrid prinsipinə razılıq vermirdilər ki, onlar Dağlıq Qarabağ ətrafındakı rayonları geri qaytarmaq istəmirdilər. Paşinyan da açıq söylədi ki, biz nəinki rayonları, bir qarış torpağı belə Azərbaycana qaytarmaq istəmirdik. İndi bizə deyənlər ki, siz 94-cü il sərhədlərinə, yəni o atəşkəs elan olunan dövrdəki təmas xəttinə qayıtmalısınız, axmaqcasına görün, bunlar bizi nə yerinə qoyublar və bizə hansı Fransa təşrifi irəli sürür bizə münasibətdə. Bax, həmin adamların, bax, o tərcümə eləmək lazımdır, onu soxmaq lazımdır onların gözünə ki, alın, oxuyun, baxın, görün, bu dövlətin özü rəsmi beynəlxalq cinayət törətdiyini etiraf edir. Müharibə cinayəti törətdiyini etiraf edir. Deyir ki, bəli, mən başqa dövlətin torpağını işğal eləmişdim və onu da qaytarmaq fikrim yox idi. Bundan sonra əslində fransızlar
başta Makron olmaqla, Azərbaycan xalqından, Azərbaycan dövlətindən, Azərbaycan Respublikasının prezidentindən üzr istəməli idilər. Bax o Paşinyanın çıxışından sonra. Üzr istəməli idilər və deməli idilər ki, biz çox yanılmışıq. Həqiqətən də bu dövlət sizin torpaqları işğaldan azad eləmək istəmirmiş. Amma biz də deyirdik ki, siz gəlin sülh yolu ilə bu problemi həll edin. Halbuki peşəkar siyasətçi olmağa ehtiyac yaxud lazım deyil, peşəkar diplomat olmağa burada ehtiyac yoxdur. Sadəcə olaraq orta məktəb şagirdi də, biraz səviyyəli orta məktəb şagirdi bu siyasi prosesləri izləsəydi və görürdü və görərdi ki, ermənilər bizim torpaqları azad eləmək istəmir. Ona görə də Azərbaycana artıq başqa yol qalmamışdı. Azərbaycan yalnız hərbi yolla öz torpaqlarını azad eləyə bilərdi və hesab edirəm ki, Ali Başkomandan çox əlverişli bir beynəlxalq şəraitin həmişə söylüyürdü ki, biz yetişməsini gözləyirik. Belə bir əlverişli beynəlxalq şərait yaranmışdı. Azərbaycan güclü iqtisadiyyatı var idi, Azərbaycanın güclü ordusu var idi. Azərbaycanın yanında Türkiyə kimi güclü bir dövlət var idi. O dövlət artıq 90-cı illərdə bizim torpaqlarımız işğal olunanda olan dövlət deyildi. O zaman Türkiyə liderləri qərbdən çox asılı vəziyyətdə idilər. Onlar həmin dövrdə, müharibənin ən qanlı dövrdə Ermənistana Avropa İttifaqının deyərdim ki, təsiri ilə, təzqiqi ilə taxıl verdilər. Amma bizə iki vertolyot vermədilər ki, Kəlbəcərdən dinc insanları çıxadaq. Amma bugün Türkiyə dövləti çox güclüdür. Onun lideri tam müstəqil siyasət aparır, cəsarətli siyasət aparır, Türkiyənin milli maraqlarına yönələn bir siyasət aparır və regionun əsas oyuncularından biridir. Bugün Rusiyanın mövqeyi dəyişir. Rusiya bugün görür ki, Azərbaycan ondan daha səmimi, strateji tərəfdaş kimi davranır. Öhdəliklərinə çox sadiqdir, çox səmimidir, etimadlı bir münasibət yaranıb. Amma onların hərbi-siyasi müttəfiqi olan Ermənistan, bir tərəfdən müttəfiqlikdən danışır, o biri tərəfdən rus məktəblərini bağlayır, rus televiziyalarını bağlayır. Rusiya yönümlü siyasətçilər dövlət idarə etməsindən uzaqlaşdırılır. Onun yerinə yalnız Rusiya əleyhinə olan insanlar ora cəlb olunur və bu ermənilər hesab edirlər ki, bunlar ali irqdirlər. Bunlar ruslardan da çox ağıllıdırlar, kiçik dövlət olsalar da və bunlar Rusiyanı da öz maraqları üçün istifadə edəcəklər və fikirləşirlər ki, istifadə ediblər, bundan sonra da istifadə edəcəklər. Rusiya onların sadəcə can güdəni kimi çıxış edəcək, onlara kömək edəcək ki, qonşu dövlətlərə təzyiq eləsinlər, qonşu dövlətlərin torpağını işğal eləsinlər, amma onlar öz bildikləri siyasəti yürüdəcəklər. Bax, Ermənistanın, erməni xalqının bu xəyanətkar xislətindən doğan bu davranışı, bu davranışın nəticəsi olaraq Rusiyanın önündə münasibətlər gərginlik yaranmışdı və hesab edirəm ki, Azərbaycan Respublikasının prezidenti çox əlverişli bir məqamda əşzum haqqında əmr verdi və bizim şanlı ordumuzla möhtəşəm bir qələbəyə imza attı və bu qələbəsi ilə Azərbaycan xalqının belini dikətdi. Bizim prezident söyləyirdi, biz həm də təşkilə torpaqlarımızı azad edəmək üçün vuruşmuruq, biz milli qürurumuz üçün vuruşuruq. Bizi ermənilər alçaltmışdılar. Bax, bizim ordumuz, bizim nüfuzumuzu özümüzə qaytardı. İkincisi, mülki əhaliyə ziyan vurmamağına, dəqiq zərbələrlə göstərdi ki, biz həm çox beynəlxalq hüquqa hörmət edən bir dövlətik, ermənilərdən fərqli olaraq. Həm də bu xalq bu cür yüksək səviyyəli ordu qura bilirsə, bu cür 5-ci nəsil silahlardan istifadə edə bilirsə, deməli, bu inkişaf etmiş bir xalqdır. Bu, mədəni bir xalqdır və açıqsa söyləyirəm ki, bizim artıq döyüşümüz dünyada müzakirə olunur. Azərbaycan ordusunun keçirdiyi hərbi əməliyyatlar bu da Azərbaycan xalqının və dövlətinin başını xeyli dərəcədə uzayır. Qudret mənim, sonuncu sualım və istərdim buna qısa da olsa cavab verəsiniz. Ümumilikdə biz az öncə vurguladıq. Vətən müharibəsi eyni zamanda, sülh danışıqları lab əvvəllərdən. Amma burada bir məraqlı məqam vardı. 44 gün ərzində Fransa bir dəfə də olsun normal bir bəyanat səsləndirmədi. Hətta mən deyərdim, Fransa rəhbəri olsun belə. Bununla bağlı hansısa öz fikrini bildirmədilər. Əksinə, onların əsas fikirləri Ermənistanın mövqeyini göstərməkdir və onun arxasında dayanmaq idi. Amma burada bir məsələ var. Noyabrın 25-də Senat, belə deyək, Qondarma Dağlıq Qarabağ Respublikasının tanınması ilə bağlı məsələni parlamentdə müzakirə çıxardır. Sizcə konkret olaraq Fransa bunu müzakirə çıxarmaqla böyük bir səhvə yol verirmi? Çox böyük səhvə yol verir, amma bunu qəbul eləsə, düzdür, bu hələ hökumətin mövqeyi olmayacaq. Amma yenə də deyirəm, Azərbaycan Respublikasının prezidenti hərbi əməliyyatlar başlayan iş gündən bəyan edib ki, Dağlıq Qarabağın müstəqilliyini tanıyan dövlət, dövlətlə 10 dəqiqədən sonra
bütün diplomatik ve diğer alakalar kesilecek ve hemen ülke artık Azerbaycan için olmayacak. Ve Fransa artık söyleyeyim ki özünü biabır eleyip böyle bir barbar yani vahşi bir halkı müdafiə eləməklə, təcavüzkarı müdafiə eləməklə, müharibə cinayetleri törətmiş, yəni baxaq Gəncəyə birisi ki balistik raket atdılar, Bərdəyə balistik raket atdılar, fosfor bombalarını istifadə elədilər. Görün Tərtərə hər gün 2000-ə yaxın mərmi atırdılar. Dinc insanlara qarşı hansı cinayetler törətdilər. Belə bir dövləti və xalqı müdafiə elədiyinə görə hesab edirəm ki, Fransa özünü beynəlxalq aləmdə, beynəlxalq miqyasda tamamilə biabır elədi və bir Fransanın parlamentinin hansısa qərar qəbul etməsi heç nəyə dəyişən deyil. Sadəcə olaraq Fransa-Azərbaycan münasibətlərinə, Fransa-Türkiyə münasibətlərinə bu çox ciddi zərbə olacaq və bizim əlaqələrimizin sıfıra endirilməsinə gətirib çıxacaq. Təbii ki, dünyanın qəbul elədiyi Azərbaycan ərazi bütövlüyünü Fransa öz aləmində, Fransa parlamentə əgər Dağlıq Qarabağ Muxtar Respublikasını qəbul edəcəksə, bu Fransa üçün təbii ki, nəinki Azərbaycan yanında, elə dünya yanında da böyük bir problem yaşayacaq. Bu Fransız riyakarlığının bariz nümunəsi olacaq. Vaxtilə biz bilirik ki, Fransada BMT Təhlükəsizlik Şurasının daimi üzvü kimi Azərbaycanın işğal olmuş ərazilərinin qeyd şərtsiz işğaldan azad olunmasına dair qətnamələrə səs verir. Yəni öz verdiyi səs verdiyi qətnaməni böyük Azərbaycan icra eləyir. Buna görə Azərbaycanın üstünə gəlir bu ölkə. Bu da riyakarlığın, siyasi riyakarlığın ən bariz nümunəsidir. Qudret Məhəmməd, sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm, qeyd edim ki, Real İnterviewda biz Qarabağın imarəti Ağdamdan, eyni zamanda vətən müharibəsində Azərbaycanın əldə etdiyi uğurlara belə deyək, dözə bilməyən və iç üzünü açmağa çalışan Fransız sayağı mövqeyə də toxunduq. Qonağımız isə millət vəkili Qudret Həsənquliyev idi. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.